Kasım gelir iyi mi? Ha, Hamza çaymış. Ha. Çoğundu, tamam sen. Bu gün bəzi sosial şəbəkələrdə Yevlax rayonunun Kövər kəndi ərazisində erməni milliyyətinə məxsus silahlı şəxsin aşkar edilməsi barədə yayılmış video həqiqəti əks etdirmir. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib. Məlumatda deyilir, kənd sakinləri tərəfindən aşkar edilən şəxsin kimliyinin müəyyən edilməsi üçün Yevlax rayon polis şöbəsində araşdırma aparılıb. Araşdırma zamanı həmin şəxsin ruhi əsəb xəstəliyi olan Yevlax şəhər sakini R.Ə. olduğu müəyyən edilib. Saxlanılarkən ondan istifadəyə yararsız 2 ədəd əl qumbarası da götürülüb. Aşkar edilən şəxsin müalicəsinin davam etdirilməsi üçün ruhi əsəb xəstəlikləri dispanserinə yerləşdirilib. Haradan tapmışsan? Yevlaxlı oyu döversin. Yevlaxlısan silah nə gedir səndə? Silah nə gedir də səndə? Silahı mənim de öyle tapmışam deyim. Haradan tapmışsan? Evet tapmışsan. Bak granatı haradan almışsan? Ben dönüm kimse. Eve gidirəm. Granatı haradan almışsan? Kilometre kovalamışım. Eve gidirəm. Granatı haradan almışsan? Granatı haradan aldı. Haradan tapmışsan? Talasma. Haradan aldın? Haradan aldın granatı? Tapmışam. Haradan taptın? Sen yok sen kimden almışsan? Almamışam tapmışam. Haradan tapmışsan onu? Kim verir sana? Nazime dedim fosfatımlı gönderir. Aktarın, üstünü aktarın onu. Üstünde bir tane granat var. Üstünde buna bakıyor. Üstünde granat atmış. Granat var üstünde oldu. Bunlar haradan... Bu papa. Papa, mapa, hamısı. Her şey bunun için. Ha belə durun, ha belə durun, qurdalamayın. Aa, onda onun şey edir, onun da şey içində, dibində GPS-in zaddan var uğraş bəlkə. Ay, erməni də öylə. Erməni sən, erməni. Yarım olmuş da market. Ha. Çok yerdeki. Çektim sapan elimde. Neler yoktu bu yüzden. Ne her şey. Her şey tapa tapa geldi sen. Yok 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 vurma. Yaz zat deme. Lazım olacak. Ne lazım o? Çağızdı. Deme. Bomba çağızdı. Bomba çaldı. Bana bomba tutu. Hara hara geldi seni sıçrama yerinden. Yerinden sıçrama. Uca bırakma. Yerinden sıçrama. Ay hiç bir şey demem şey. Ha bıçak çekmiş sen mi bunun üstüne? Ben vermişim bir de. Gel vurma Kasım'da alacağız. Ha cebinde ne şey var? Çıkardın, çıkardın. Çıkar. Benim maskasına zaydına bak. Hamza çaymış. Soyundu, tamam sen. Soyundu. Temiz. Temiz. Ne dersen yok tekne. Ha ben buna değil. Kapın elini koyarım onu. Vurma. Ermeninin yekəsisən sen. Ha? Ama böyle. Asıqdı. Ermeninin yekəsisən. Atılıqdı. Atılmıyor. Atılmıyor. Atılmıyor.